İşğal olunmuş torpaqlarımızın azad olunması uğrunda Azərbaycan ordusunun apardığı gərgin döyüşlər davam edir. Sentyabr 27-sindən bugün səhər saatlarına dək düşmənin 2300 nəfərədək canlı qüvvəsi məhv edilib və yaralanıb. 130-ədək tank və digər zirehli texnikası, 200-dən artıq artilleriya, yayılım ateşli raket sistemləri, minatan, 25 ədəd hava hücumundan müdafiə vasitələri, 6 komanda idarə etmə və komanda müşahidə məntəqələri, 5 silah sursat ambarı, 50-ədək tank əleyhinə vasitələr, 55 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Dünən gedən döyüşlər ərzində Xocavənd rayonunun Şuşa kənd ərazisində düşmənin 1 ədəd S-300 Zenit raket qurğusu sıradan çıxarılıb. İtirilmiş mövqeyləri geri qaytarmaq üçün Madagizd istiqamətinə əlavə qüvvələr cəmləşdirən düşmən sentyabrın 30-u səhər saatlarından başlayaraq hücuma cəhd göstərib. Düşmənin bu fəaliyyətinin qarşısı alınır və onun müqavimətinin qırılması məqsədi ilə qoşunlarımız tərəfindən əks həmlələr həyata keçirilir. Hazırda bütün cəbhə boyu hərbi əməliyyatlar davam edir. Oh!